Bir daha yeni bir gündən hər birinizi salamlayıram. Əziz izləyicilərimiz, evimizə xoş gəldiniz. İstədim sizə dünən hazırladığım quyruğun son nəticəsini göstərim və qaynatdığım sümüklərin bulyonunu və nə qədər ət çıxdı. Düzdür, ət bir qədər çox ola bilərdi. Çünki dedikcə yeyirdik də üstündən uşaqlara da verdim normal bir tiki olanda. Yəni nə qədər qaldısa, nə qədər buzluğa qoydusa onları da sizə göstərəcəm. Baxın, bu cızdaqdır. Baxın, maşından çəkəndə daha yaxşı olur. Mama həmişə doğrayıb edərdi. Nəsə bu dəfə maşından çəkib edib, mənə də məsləhət gördü ki, maşından çəkəndə daha yaxşıdır. Baxın, belə. Mən yadımdadır, mama həmişə qabaqla şor qoğal hazırlayanda, baxın, belə içinə, içiliyin içinə cızdıq da əlavə edirdi, tatlı olurdu. Mənim anam həmişə quyruq istifadə edib, xanımlar. Bilmirəm, siz bilərsiniz, bilməsiniz, qabaqlar. Vasimoyda satılırdı kilo ilə quyruq. Alırdı, bax elə doğrayırdı, pişirirdi, qaynadırdı. Yəni yağı belə də istifadə, belə yağda istifadə edirdik illər öncə. İndi də yenə az-az belə öz üçün hazırlayır, soyuducuya qoyur. Çünki heç kəs o özündən başqa yemir. Kim də istəyir pişirdi yeməyimi, buyursun gəlsin, yesin. Çünki mənim anam quyruq yağından hazırlayır. Belə. Yağı da bu qədər, xanımlar, bir dənə bu qab oldu. Gördüyünüz kimi bir də, baxın, bu banka oldu. Eyni mamanın hazırladığı ki. Hə, belə xanımlar, bu quyruğumuzun son halı. İndi bunu yerləşdirəcəm yenə soyuducuya. Burada getdim, baxdım, əriyəcəmim var. Bir dənə banka gətirdim. Südümü dürəndən çıxardıb soyuducunun aşağısına qoymuşdum. Bu evdə olan, indi rayondan gələndən yox. Evdə olandan da çıxartdım, aşağı qoydum. İndi bunu qaynadım, görüm, bugün bundan nə hazırlayım. Bilmirəm, pudingimi edim, yoxsa brownie keki hazırlayım. Nuray puding istəyir. Və bir də onda deyim sizə, dünən axşam Rauf qaynanamı gətirdi bizə. Düzdür, baldızım qayıtdı Axstafaya. Amma qaynanamı gətirdi Rauf bizə. Bir neçə gün bizdə qalacaq xanımla. Bilmirəm, onun özünlə çəkiliş edə biləcəm, bilməyəcəm. Qoyravana meyvə də soyum, hazırlayım. Rəvan uyanıbdı, amma qaynanam yatır deyə. Buranın qapısını da örtüb, yavaş danışıram. Rəvan dayanına digər telefonda mahnı açmışam ki, çox bərk qışqırmasın. Hə, xanımlar, belə rəvan üçün meyvə hazırlayın. Bir də sizə hə, buzdolu göstərmək istəyirdim. Baxın, xanımlar, bu qədər ət oldu. Bir paket belə ət oldu. Baxın, bu sudur. Bu ən yağlısı oldu. Üzü töküldü buna. Bu da bütün yağdır. Üzünün yağın buradadır. Bir də, baxın, budur. Bir də arxada odur. Hə, bir də, baxın, bunlar üçüdür. Qoynətinin suyudur bunlar. Ona baxın, donana qədər qan axıbdır. Hə, belə, bu da evdə olan köhnə südümləndir. Baxın, evdə olan quyruqların beləncək. Keçən dəfə aldığımız, bax, belə doğramışdım, çox istifadə edə bilmirdim. Aşqaraya falan, nə bilim, biti hazırlayanda istifadə edirdim onu. Bu da qabaqki sudur. Belə hazırlamışdım sular, axırıncı bu qalıb. Bu da da noxud var, nə bilim, evdə olan nə var sonra qoydum, bu da təzə. Təzələr də buradadır. İnşallah Allah şirin ağzına yemək nəsib etsin həm bizə, həm sizə qazancınızı. Allah bol bərəkət versin hər birimizə, əzizlərim. Bu da baxıram, Rafun udub dərmanını içməyib qalıb burada. Soruşum, görüm, daha bunu atım, yoxsa yox, açıq belə havada qalıb. Unudub tələsik gedir. Düşünürəm ki, çəkiliş etdikcə, bəlkə də səssiz edərəm. Üzərinə musiqi yazdırıram, baxıram da necə edərəm. İstəmirəm, qaynanamı narahat eləmək ki, telefonla çəkirəm. O görəndə ki, çəkirəm, bir başqa cür olur. Elə bir ki, sıxılır, narahat olur ona görə. Deyərəm ki, narahat olma. Misal üçün, yeməyə pişirəm, onu çəkirəm, sən narahat olma, belə. Belə əsas odur ki, bizə gəldi. Rəvan səsini bilmirəm, eşitməz, orada gülür. Öz otağında, amma qaynanam başqa otaqdadır. Hə, belə əzizlərim, demə səhər süfrəsini hazırlayım. Bunları buradan götürüm, səhər süfrəsini hazırlayım, bir qaynanam durar. Hə, belə xanımlar, bu qədər. Hələlik bu qədər. Thank you.
süfrəmizi belə hazırladım xanımlar evdə olandan. Allah verəndən min şükür ya Rəbbim. Yəni yeyilə biləcək qədərində qoydum. Yəni başqa mürəbbələrim də, cemlərim də var. Məsəl üçün özüm də çox-çox açıb düzmədim. Yəni yeyilə biləcək qədərində limonum da yox idi. Elə kəsdim, 2 dilim belə qoydum qaynana bilirəm. Limonu xoşdur, o limondan içir. Digər yarısında elə bil özüm hər gün içirəm limonlu su. Ona görə özümə sıxdım. Maraq bu gün yenə alıb gətirər. Belə Allah verəndə bu baldızımın oğlu indi ətin üstündə belə qoyub bir banka göndərdikləri baldı. Yəni düz evdə açıq bankalar var, davulardan yox dedim təzə balda. Həm dadına baxaq görə necə baldı. Bu gilas mürəbbəsidir, ərik cəmidir. Belə çörəkdir, son vaxtlar bu çörəkdən istifadə edirik. Belə Allah verəndən qoydum, indi qaynanam da gəlsin. Gəlin qaynana üz-üzə oturaq. Səhər yeməyimizi nuş edək, sonra günümüzün davamına baxarıq. İndi hələ kirəvanı gedim, meyvəsini yedizdirim, gəlim xanımlar. Süfrəni hazırladım, çaynıqı da qoydum orada qaynamağa. O qaynana qədər tez rəvan meyvəsini tez yiyir. Rəvanı yedizdirim, biz səhər yeməyimizi yiyək, sonra elə bir 1 saat qədər belə vaxt keçsin meyvədən sonra. Sonra rəvan səhər yeməyini yiyir. Belə əzizlərim, gedim Məriyə başqanı yedizdirim, tez gəlim. Çay dəmləyim təzə. Rafi şəkdən də bir dəmləyirəm, onu da töküb yuyacam çaynıqı, təzə çay dəmləyək. Səhər yeməyimizi nuş edək. Kim indi hal-hazırda yemək yersə, hər kəsə nuş olsun. Baxın, xalalar, və başqa meyvəsinin hamısını 5 dəqiqəyə yedim. Mən də çayını söndürdüm, indi çay dəmləyim. Bir də yumurta istəyərdim. Bilmirəm, indi qayqanaq edim, yoxsa soğutma edim, bilmirəm. İndi qaynanam həyətdədir, gəlsin. Havaya çıxıb, biraz gəzir. Həm də ki, bilmirəm, bizdə yumurta maqazin yumurtasıdır, qaynanam yeyər, yeməz, ümumiyyətlə təzyiqinə görə şey yumurta istəyər istəməz, ona görə bayaqdan pişirmədim. İndi özündən soruşaram, istəsə soruşum, necə istəyirsə o cürdə hazırlayaram. Da buradan o yana yəqin ki, çəkiliş etmərəm. Qaynanam necə istəyirsə yumurtanı edərəm, bəlkə də heç etmədim, onu da bilmirəm xanımlar. Mən çayımı da dəmləyim. Süd də pişirdim, bilmirəm, indi süd istəyərmi, içərmi, içməzmi. Südümüz də var. Görüm, elə bir çürümüş oxşadı, yox. Yox, yox, litr yarım süddür. Görək, bundan nə hazırlayarıq. Dursun, nənə gəlsin. Əslində, mən qaynama xanımlar nənə deyirəm, çünki həmişə nənə demişəm, biz ailə qurmamışda, yəni böyüklərimizə üzr istəyərək deyirəm. Həmişə nənə demişəm, çünki həmişə Yedəbəy rayona getmişik, həm qohumuq, həm qonşuluq kənddə, yəni nənəm gilinə qonşudular. Həmişə nənə demişəm, elə nənə də deyirəm, yəni indi ana desəm, mama desəm, o saxta sünü alınar, o doğru olmaz əslində, çünki həmişə nənəm oldu, belə əsas nənə, mama, ana, əsas onlar deyil, əsas münasibət düzgün olsun, təmiz olsun. Qaynananın münasibəti gəlinə, gəlinin münasibəti qaynanasına. Həmişə belə bir söz demişəm. İnşallah ki, gəlinim olsa, Allah qismət etsə, heç nə demirəm, özüm necə gəlinəmsə, Allah mənə o cür gəlin nəsib etsin. İnşallah, başqa heç bir şey istəmirəm. Özüm necəyəmsə, gəlinim də inşallah o cür olar. Allah nəsib edərsə, qismət edərsə. Belə xanımlar, qaynanam gəlsin, oturaq çörəyimizi yiyək.
Bu da brownie kekimizdir xanımlar. Nənəmiz üçün hazırladıq. Amma belə ətraflı çəkmədim. Kanalımızda var, çox hazırlamışam. Üzərinə də şəkərbura içliyi qalmışdı. Ondan əlavə etdim. Hazırsın. Evdən çıxası oldum, xanımlar, maqazinə gedim, biber almaq istəyirəm. Evdə biber 3 dənədir. Mən də 3 bacı dolması hazırlamaq istəyirəm. Güllərimə baxın. Bura məhliyə maşın gəldi. Baxın, nə qədər töküb. Aldım badımcan, o da çox yekə badımcanlar idi. İçindən bir klok seçdim, xırda güya dolmalıq. Elə xırda deyil, yəni yekədir. Lap yekələrə baxanda biraz xırdadır. Pomidor da aldım, o da xırdaydı, amma yenə də aldım. Ya, illəx, baxıram, biberim 3 dənə də azdır. Dedim, gedim, tez biberi alım, gəlim. Cəsur gəldi, nənəsini görməmişdi. Cəsur tez yatanda, nənə gildi, dedi, Allah hər evə qismət etsin, xeyir işi vardı, xeyir işə gəlmişdilər rayonuna. Baldızım qayıtdı, amma Raf nənəyi gətirdi bizə, toydan çıxıb gəliblər. Onda orada uşaqlar yatırdılar. Keçir. Hə, nənəni bizə gətirdi. İndi qayınım gələn reis Gədəbəydən gəlib. Buradan qaydanda qaynanam aparacaq. Ən azı bir 3 gün bizdədir nənəşələ. Hə, xanımlar belə. Cəsur gəldi, görüşdük. Bildim qapı açılanda o da gələn. Tez kamera açdım. Çəkmədəm, amma məni çəkmə. Nənəsinlə görüşdüyünü çəkdim. Gidim, Nurayka ilə gəlməyibdi. Gidim, biberim alım, gəlim. Havada dəhşət, dəhşət istidir bugün. Çəkiliş edirəm, 30 apreldir bugün. Hələ ki, may girməyib. Elə bil, iyunun istisidir. 30 dərəcə isti var. Cəsur müəllimdir, rayonlarda 32 dərəcədim amma. Gidim. Qaynanım deyir, badamcan qovurması ilə. O xoşdur. Bax, şümətlə mən hazırladığım yeməkləri özümü öymək kimi çıxmasın. Qaynanam sevir. Hə, deyir, ətdənsə onasa badımcanı qovur, rəyəm istəyir qatıq sarımsaqla. Deyirəm, onu sabah pişirərik. Nənə, badımcanı da çox almışam. Hə, deyirəm, bir gün dolmeliyəyə nənəş. Elə bir hamımızda bir həyəcan olur ki, bir də nənə yəni gəlib aparar da kimsə, digər qaynlarım, nə bilim, baldızım. Hamımız deyər ki, onlarda da olsun. Ona görə hələ bizdəyikən brownie də hazırladım.
gedim. İndi kükü də bişirdim, yedi nənə. Cəsur yemədi kükü. Deyir, uşaqlarla dönər yiyib gəlmişəm. Bir dənə brownie yedi. Belə. Dedim, Cəsur gəlsin, mən çıxım. Nənə rəvanı ilə saxlaya bilməz. Rəvan birdən coşar. Nənə gündəlik bizdə olmur axı, xasiyyətin o dərəcədə saxlamağına, nə ilə sakitləşdirmək olar, nə etmək olar, telefonu açıb mahnı qoşmağı falan bilmir deyə. Dedim, uşaqların biri gəlsin, mən evdən çıxım. Gişəyikdə ağaçlar tuta baxam da tutdu. Dedim, belə çəkicəyə gedim, görə Nuraqa qabağıma gəlirmi? Gəlmədi, dəhşət istədi, vay vay. Çox istədi. Evdə 3 dənə biber var idi. Baxdım ki, bəlkə elə belə edim. Yəni, əsas o ki, qazanda biber olsun da dağda çıxsın. Amma dedim, yox, bizdə hamı biber daha çox xoşduyurlar. Mən badımcanı xoşduyuram. Özüm xoşladığım üçün Rəvana dəmişə badımcanı daha çox verirəm. Noraya baxın, Noray gəlir. Noray qamda, Noray qam. Salam, mama sənə qurban. Nənəni görmüsən sən? Hə, gecə gördüm. Hə? Cəsur indi gördü. Hara görsən mən? Gidin maqazinə biber alıb gəlirəm, yaman istidi. Gidin mən də səndən. Yo, yo, ged evə get Cəsur, Rəvana görə. Nənə evdədir. Hə, Rəvana görə get, mama qurban. Sağ ol, get. Elə bir istəyirəm uşaqların hamısı evdə olsun. Nuray hardısa yemək, su vermək işinə yaxşı baxır. Cəsur da ağlasa qucağına alır. Həyətə maşın gəldi, bir kisə balaca soğan aldım, 5 kiloluq təzə soğan, 3 manata verdi deyəsən. Yəni, bugün 30 apreldir, yəni bugünün qiymətini deyirəm də, ola bilsin, video gec izlənəcək. Deyərsiniz ki, baxa da yox, 30 apreldə elə aldım, badımcan aldım, bir də pomidor aldım. Xiyar evdə var idi, bir dənə biber çatmadı. Ha, buradan da binalar başlayır, binalar hissəsi, Nuray Gülə məktəbinə yaxın. Biz yaşadığımız hissə həyət evləridir. Belə. Burada qarşıda meyvə tərəvəzi dükanı var, buradan görünür. Ora baxım, orada olsa reyhan da istəyərdim. Qurun reyhanım var evdə, amma təzə olsa oradan alardım. Da o yana getmək istəmirəm məktəb tərəfə. Elə baxın, o gördüyümüz yerdə. Baxın, orada nə olsa, oradan alım da qaydım. Aldım xanımla, biber aldım. 3 manat idi kilosu. 1 kilo götürdüm, bir də banan. 2.80 idi, 2.60-la verdi. Bir də reyhan, 20 qəpik. Amma biz bu yaxında Yuafət bacıyla bazara getmişdik. Elə-belə gəzə-gəzə getdik, orada ucuzdur. Düzdür, bazar kimi bura olmaz. 12 dəstəsini 1 mata idi, göyərtilər almışdıq. Düzdür, çəkiliş etmirəm çoxdan. Elə ki, nə vlogları paylaşıram, amma yerdə çəkdiklərim ona görə çox elə çəkiliş etmirəm. Evdə də çəkiliş edəndə danışaraq çəkə bilmirəm xanımlar. Qaynanam da bir narahat eləməyə, nə tər narahat söhbət eləyirik axı. Yəni, kameranda qurub danışmaq olmur da. Ona elə gəlir ki, mən deyirəm ki, çəkmirəm, amma ona elə gəlir ki, bəlkə də çəkərəm, nə bilim, paylaşaram, narahat olmasın deyə. Elə evdə rahat çəkiliş edə bilmirəm. Söhbət eləyirik bir də, o qədər danışıram. Deyirəm, nə şübəkə uzanmaq istəyirsən, dincəlmək istəyirsən. Getdincə sevinç danışır. Belə xanımlar. Buradan da düşürüyoruz aşağı, məhlə həyət evlərinə. Belə. Çox istədi hava. Yəni, neçə illərdə fikir verirsinizsə, yəni, yaz fəslini ilə bir yaşamırıq. Təzəcə bir az yüngül qurtqa keçmək istəyirik ki, sıra uzuşu yay kofta. Yəni, mən neçə ildir ki, verim saroçka falan belə giyinib çıxan olmur. Sıra uzuşu yay köynəkləri. Yəni, yaz fəsli dəsində bu hava haradasa mayın axırı olmalıdır da belə. Amma indi apreldir, yay istisidir. Deyirəm, daha setka qapınızı da qoymaq lazımdır, qoy evdə havalansın. Pəncərlər açıqda, amma setka qapını da qoymaq lazımdır. Qapını elə belə açsaq, evə milçəyək, nə bilim ki, pənək girər ona görə açıq qoymuram. Belə, gedim dolmamı hazırlayayım, siz yəqin ki, hazır halını çəkərəm, xanımlar. Onu da deyim, bilmirəm. Düzdür, çəki atmağıma bir təsiri olmasa da, amma ən azından mən neçə vaxtım, mama gələndən, hər axşam birdən çıxıram, yürüş edirəm öz aləmimdə.
Gedirəm, fırlanıram bazar tərəfdən. Bizdə burada elə bir yer yoxdur gəzməyə. Yerə parka gedəsən. Park da uzaqdır. Axşamlar hər axşam çıxıram, 1-2 saat gəzirəm, evə qayıdıram. Ən azından arıqlamaq üçün bir faydası olmasa da, çünki birisi arıqlamaq üçün gərək spesialni giyinəsən, sportivni. Kapşona kimi başva çəkəsən, bağlayasan ki, tərliyəsən də. Ən azı bir saat yarım, 2 saat belə intensivdə belə bərk yürüşlə gəzəsən də belə. Qaçmaq yox, bərk yeriyərik, prosto burada alınmır, yol keçirsən. Qarşıva bir tanış çıxır, bir valideyn çıxır, onunla danış, bununla danış, belə-belə. Amma ən azından evdən çıxıb bir hər axşam gəzib, biləcəriyi gəzib qayıdıram. Ən azından çıxıb bir gəzib evə qayıdıram. Bir-iki dəfə də Gövhət bacı da mənlə gedib, onunla gedəndə vabşi, ancaq maqazinlərə giririk, geyimlərə baxırıq, nə biləm. Hətta bir-iki dəfə də bazara getdik, dedik ki, bazara dönək. Bazara döndük, axşam bazar etdik, gəldik bir-iki dəfə. Belə hava istəyir, adam evdə oturmaq istəmir. Uşaqlar da rəvana baxırlar axşam. Rafda elə bir işdən gəlir. Saat 6-dan sonra çıxırım, gəzirəm, qayıdıram. İşlərimi tez-tez görürəm, ona görə nə video çəkmək, tez-tez ev işlərimi görürəm ki, axşam gəzintiyə çıxacam. Çıxıram, gəzirəm, qayıdıram. İndi gün orta çıxdım, bilmirəm, bugün axşam çıxa bilərəmmi? Ondan sonra qaynanamla vaxt keçirəm, söhbət edək. 2-3 günlük qonaqdır bizdə. Allah uzun ömür, can sağlığı versin. İnşallah. Allah ömür versin ki, bütün nəvələrinin nəticələrinin toyunu görsün inşallah. Belə xanımlar. Dur, çatırıq. Çatıram. Thank you.
Marrakeşdən gəldi. Aldıqlarını çəkim, nələr aldı. Kivimiz qutarmışdı. Axırını bugün səhər Rəvanla nənəsi yedilər. Kivi İrvananda alıbdı. Sanıram limonum da qutarmışdı. Dedim, alsın. Bir əlçinə qara çörək. Gələ mən bunu bir dənə boş qaba belə servis edim. Bir qoyum, götürüm padnosu yikəti stolun üstündə. Bu da limonlar. Sonra bu mənə krasovka gətirib şəkil atmışdı mənə. Dedim ki, hə, gətirərsən də açıb baxarıq görəyinə tərdi. Bu nədir? İki dənə qorunqodur. Baxarıq görək nədir? Sonra da çörəyimizdir. Yola, çörək nə qədərdir? Çox olur çörək. Çörək mən yemirəm də daha çörək qalır, yiyilmir. Ne başqa üçün yoğurda götürüb. Burada da qriçqadır. Düyüdür və da şəkər tozudur. Da yerə salfet qaçıb. Nəqəm külək vurur, pəncərə açıqdır. Belə. Bərafın bugün aldıqları bunları yerləşdirin. Belə mən divanın başına qoyum, başqa yer. Da söhdürcdəkini çıxartmayayım, bunu yer. Belə bu qədər. Bunları yerləşdirin. Krasovkanı açıq görə necə krasovkadır. Mən belə maloçun rəngi seçmişdim. Görək onun adamı. Maloçun da yox, artısı bir svetli kariçnevidir. Açıq kariçnevi tonu bir dənəsini seçdim. Açıq görək hansıları gətirib. Bu da Rav mənə aldığı krasovka xanımda. Mən ət rəngi demişdim. Baxın, belə bu korupka rəngi. Orada səhv başa düşüb. Yəni, ikisini də belə rəngi gətiribdir. Belə. Bu 38 razmirdir. Bu 38-dir. Bu da 39-u gindim, xanımla deyirəm ki, rəngin daha fərqi yoxdur, olsun, boz rəngdə olsun, heç nə olmaz da, bunu götürüm, bir apar, qaytar, başqa rəng, onsuz da bunu qaytarım ağızda. Yəni, bəzən xanımlar qiymət soruşanlar olur deyə qiymət deyirəm, bəzən də deyilər ki, qiyməti niyə deyirsən, bilmirəm, deyim, kimə maraqlı olarsa qiyməti sədərək ticaret mərkəzindən alıbdır. Kimə maraqlı olsa sual verir, sualda yazaram qiymətini xanımlar. Belə bahalı deyil, belə sərfəli qiymətdir.